İşğaldan azad edilən Ağdam rayonunun Əliağalı kənd ərazisində minaya düşərək xəsarət alan şəxslər xəstəxanaya yerləşdiriliblər. 1965-ci il təvəllüdlü Bağırov Mirfəttah Bağıroğlu Bərdə rayon mərkəzi xəstəxanasına, 1973-cü il təvəllüdlü Teymurov Xaqani Allahverdioğlu isə Yevlax rayon mərkəzi xəstəxanasına aparılıb. Qeyd edək ki, hadisə bu gün keçmiş təmas xətti yaxınlığında minalardan təmizlənməmiş ərazidə qeydə alınıb. Hər iki şəxs ayağından xəsarət alıb. Faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır.